Здравствуйте, Юрий Дмитриевич. Добрый день. Салам, Юрий Дмитриевич. Юрий Дмитриевич, bugün Azerbaycan'da Bank VTB özünü nece hissedir? В нескольких словах, как вы знаете, история банка. Bir neçe cümleyle ifade edebilirim ki biz artık bank olarak Azerbaycan'da 6 yıldır faaliyet gösterdik ve bu yıllar arzında bank öz adaptasiya dövrünü yaşadı ve bazara öyrəşmə mərhələsini keçdi. Azərbaycan bazarında inkişafımızın yollarını təhlil edib, axtarışlarımızı müəyyənləşdirdik. Bu deməkdir ki, son illər korporativ və pərakəndə biznesin inkişafına və istiqamətləndirilməsinə nail olduq. Bundan sonra nəticəyə gəlmişik ki, inkişafımızın davamı üçün prioritetlərimizi dəyişək. Məqsədimiz, Azərbaycanda biznesin inkişafı üçün bankımızı ölkənin əsas banklarından birinə çevirməkdir. Belə deyək, bank VTB nə deməkdir? Bilirsiniz ki, Внешторг банк деməkdir. Yəni, Sovetlər zamanı yaranan bir bankdır və bu bank xarici ticarətin hesabatlarını aparırdı. Yəni, o zamanlar təşkilat və şirkətlər məhz bu bank vasitəsilə hesablarını və köçürmələrini edirdilər. İndi isə Bank VTB-nin 15-ə yaxın yardımcı təşkilatlanması mövcuddur. Bu, o deməkdir ki, biz bir bank olaraq nəinki Azərbaycan biznesinə və sahibkarına, hətta başqa ölkələrdə də biznesin inkişafına dəstəyimizi göstərə bilirik. Məsələn, elə ekzotik ölkələrdən Vietnam, Hindistan, Angola, Çin və digər başqa Avropa və MDB ölkələrini sadalaya bilərəm. Öncədən deyim ki, bizdə yaradılan gözəl infrastruktur yaxın qonşularımız olan Gürcüstan, Qazaxıstan, Belarus, hətta baxmayaraq siyasi böhranla üzləşib Ukrayna ilə də gözəl münasibətlər və əməkdaşlıq yaratmışıq. Bank infrastrukturumuzu nəzərə alaraq bu mənada Azərbaycan biznesinə və sahibkarlara dəstək ola bilirik. Qeyd edək ki, 2010-a yaxın Azərbaycanlının Rusiya ilə əlaqəsi var. Orada yaşayan Azərbaycanlıları nəzər alaraq onlara bank məhsullarımızı təqdim edirik. Misal üçün, istirahət və səyahət edənlərə rubllu olan kreditlərimizi təklif edirik və onlar rubllu olan krediti orada rahat istifadə edə bilirlər. Məqsədimiz təkcə bu sahədə kredit vermək deyil. Hətta maşın istehsal edən Rusiyadan müxtəlif markalı avtomobilləri rubllə kreditləşməsini də həyata keçirməyə nəzərdə tutmuşuq. Bank məhsullarımızın əsas xətti rublə yönəldilib. Biz milli valyutalarımız olan manat və rublə fəaliyyət göstərməliyik ki, dollar bazarında yüksəlmələr təsir etməsin. Ona görə də qərara gəldi ki, bütün bank məhsullarımızı rublə həyata keçirək. Bir eksperiment barədə demək istəyirəm. Keçən ilin avqustunda qərara gəldi ki, kreditləri rublə verək və belə də etdik. Təxminən 30 milyon dollar həcmində rublə kredit verdik və nəticə özünü doğrultdu. İnanılmaz oldu. Həm krediti rublə götürənlər, həm də bank bu kreditlərdən xeyir gördü. Bir sözlə, faydası çox oldu. Demək istəyirsiniz ki, yenə rublə tələbat var? Əlbəttə ki, var. Bilirsiniz niyə? Bizim bankda rublə üstünlük verirlər. Çünki rublə bağlanan müqavilələr zamanı həm mühasibət hesabatı asanlaşır, həm də köçürmələr asan olur. Mən deyərdim ki, həm sərfəlidir və rahatdır. Adi bir misal deyim. Azərbaycan sahibkarı Rusiya böyük həcmdə meyvə və tərəvəz ixrac edir və orada məhsulunu satıb qazancını rublə hesablayır. Bu deməkdir ki, bizdən rublə kredit götürüb və məhsulunu Rusiyada aparıb satdıqdan sonra da pulunu bizimlə rubl üzərindən hesablaşır. Bu işlərimizi asanlaşdırır. Bu yönümdə işlər aparmaq bizə yeni perspektivlər açır. Biz yeni bir eksperiment etmək istəyirik. Misal üçün, Rusiyada yaşayan Azərbaycanlı Azərbaycanda daşınmaz əmlak alırsa, biz onlara rublə kredit versək, bu onlara daha çox sərf edəcək. Yəni, onlar Rusiyada işləyib maaş alırlar və yaxud biznes gəlirləri rublədir. Onlara rublə verəcəyimiz kredit sərfəri olacaq. Bu eksperimenti də yaxın vaxtlarda planlaşdırıq. Görürsünüz ki, bank məhsullarımızın faydası çoxdur və gələcək illərdə də fayda verəcək. Yaxın vaxtlarda biz həm də internet bank yaratmağa planlaşdırırıq. Belə qərara gəldik ki, internet bank xidməti daha da asanlaşdıracaq və qarşıya qoyduğumuz bu məqsəd ambizios yanaşmadır. Qeyd edim ki, distansiyon kanallar vasitəsilə də müştərilər rahat öz hesabına köçürməsinə, gəlirlərinə baxa biləcək. İstədiyi vaxt dostuna, qohumuna köçürmə edə biləcək və digər əməliyyatlar etmək mümkün olacaq. Yəni, demək istəyirsiniz ki, Azərbaycanda rubl sərbəst fəaliyyət göstərə bilər. Bilirsiniz, Azərbaycan qanunvericiliyinə görə xarici ticarət üçün rubllə əməliyyat edə bilər.
Qeyd edim ki, biz hələ yeni bank kartları üzərində də işləyirik. Əldə edilən rublə yükləmiş bank kartı ilə siz gələcəkdə Rusiyada istənilən ticarət nöqtəsində rahatça alış-veriş edə biləcəksiniz. Yəni, kartınızda rubl əldə edərək müxtəlif ticarət nöqtəsində sərbəst xərcləyə biləcəksiniz. Bütün növ xidmətlər zamanı bu kartdan istifadə edə biləcəksiniz. Belə bir xidmətimiz də tələbələr üçün nəzərdə tutulur. Telefon vasitəsilə müəyyən mesajlar göndərərək kiçik kreditlər əldə etmək mümkün olacaq. Bakıda təşkil olunan 2015 birinci Avropa oyunlarında Bank VTB də sponsorluq edib. Ümumiyyətlə, hazırda idmana yenə sponsorluq edirsinizmi? Bəli, müəyyən qədər Avropa oyunlarında iştirakımız oldu, amma ümumilikdə Bank VTB idman sahəsinə sponsorluq edir. Misal üçün, hazırda Rusiyanın voleybol və basketbol komandalarına himayədarlıq edir. Bu yaxınlarda Dinamo stadionunun yenidən tikilməsi nəzərdə tutulub, bu köhnə Dinamo stadionunun yerində çox funksiyalı stadiondur. Bu, Moskvada tikilən əzəmətli bir layihə olan VTB Arena stadionudur. 2016-2017-ci illərdə tikinti işləri yekunlaşmalıdır. Biz hətta beynəlxalq səviyyəli federasiyalara sponsorluq edirik. Azərbaycanda isə uşaq basketbolu, velosiped idman növünün, şahmat federasiyasının və digər idman növlərinin inkişafı üçün əlimizdən gələn edirik. Bilirsiniz, idman insanları sağlam saxlayır və bizim bankın kollektivində də idmançılarımıza diqqət ayırırıq. Buna misal olaraq VTB qrupun öz idman komandası var və 4-5 ildən bir Moskvada Lujnikidə yarışlarımız olur. Dünyanın hansı nöqtəsində bank VTB var, oradan da nümayəndələr gəlir və əməkdaşlar arasında VTB Spartakiadası keçirilir. Deyim ki, çox maraqlı komandalar yaranır və burada eyni zamanda ünsiyyət, dostluqlar da yaranır, fikir mübadiləsi aparılır və çox əhəmiyyətli bir tədbirə çevrilir. Yuri Dimitriyeviç, aktual mövzulardan bir də budur ki, Avropada və bir sıra dövlətlərdə iqtisadi böhran genişlənməkdədir. Və bu, Rusiya və Azərbaycana da təsirsiz ötüşməyib. Sizcə, çıxış yolu nədədir? Maraqlı sualdır. Bilirsiniz, hazır resep mövcud deyil, amma bu sualın asan cavabı var. Əsas effektiv işləmək isə göstərməkdir. Qeyd edim ki, asıllıq olan yerdə həmişə böhran mümkündür. Məsələ bundadır ki, Azərbaycan neft və qaz bazarındakı qiymətlərin dəyişməsindən sözsüz ki, təsirlənir. Amma deyim ki, qara buludlar bizim üçün keçib və buna baxmayaraq irəliyə doğru gedərək çətinliklərə baxmadan inkişaf yolunu götürmüşük. Bu istiqamətdə əməkdaşlarımızın da rolu böyükdür. Bu yaxınlarda iki filialımız açıldı. İkisi də açılmaq üzrədir. Hələlik Gəncə şəhərində filialımızın açılması nəzərdə tutulur və başqa regionlarda filiallar açmaq üçün insanların tələbatını öyrənirik. Qeyd edim ki, sərhədyanı bölgələr bizə daha əlverişlidir. Çünki sahibkarlar daha çox Rusiya ilə və digər ölkələrlə ticarət əlaqələri qurur. Bu da bizim üçün əlverişlidir. Qərarlarımızdan biri Quba və Naxçıvan filiallarımız ola bilər. Hələlik araşdırmaqdayıq. Yuri Dimitriyeviç, doğrudan da regionlarda filiallarımız açılarsa Azərbaycan üçün çox faydalı olar, ona görə ki, yeni iş yerləri açılacaq. Buna görə sizə təşəkkür edirəm və sizə gümrahlıq, işlərinizdə müvəffəqiyyətlər arzulayıram. Vaxt ayırdığınız üçün təşəkkür edirəm. Sağ olun.